Salam qızlar, yeni bir vlogoma xoş gəldiniz. Bu gün belə yeməklə açmaq istədim tez bazar, səhər sərfatdırıb da yoldaşıma qayxan hazırladım. O üzərinə ə, bəhməz kökliyir. Ona görə bu dəfə tomatlı hazırlamadım. İndi tez yeməyimizi yeyəcəyik. Yeməyimizi yəndən sonra keçəcəyik. Yəni mən keçəcəm ev işlərinə. Görürəm bu gün nələr edəcəyik. Bir iki planımız var. Əgər alınsa, onları da sizlerle bölüşəcəm də mənim qəşəng qlazoqlarım. İntidam. Yeməyimizi yeyəy, keçək işlərimizə. Onlar da sizlərlə inşallah Allah nəsib edərsə çəkib paylaşacağam. Qızlar demək, mən həyəti təmizlədim, yudumun həyətimizi qəşəng. Ə burda bizim təyidimiz var, amma əbici qon çəkminəcəm. Yəni bu tualet kimsə üçün nə qədər maraqlı ola bilər ki. Həm də ayırdım, çəkmək istəmədim. Qəşəng həyəti təmizlədim. Budur da çiçəklərim var mənim. Qəşəng. Onları da suladım. İndi qəşəng keçəcəm içəri, evləri yığışdırmağa. Demək qızlar, ilk öncə yaşənk elnərləri təmizlədim. Necə təmizlədim? Qaçaqaçla, tez bir şəkildə tez toparladım. Demək, bloqumu çəkdim. Bəzi yerlərdə danışdım, bəzi yerlərdə da danışmadım. Hansı ki, danışmadığımı bilirsiz. Sonradan sizə salam edirəm. Bu gün biz nəzərdə tutmuşduq ki, mamaqıra gedəcəyik. Ona görə də Durant kimi tez işlərimi həll etməyə çalışdım. İşlərimi də həll edən kimi o da qaçaqaçlan oldu. Ancaq bu qaçaqaçım ilə özümə qaldı, çünki getmədik. Və onu demək istəyirəm ki, evləri təmizləyən zaman gördüyünüz qədər, e, gördüyünüz qədərin demək olar ki, neçə faizi e, görmədiklərinizdir, hansı ki Normalda gördüz orada 1-2 dəfə sildim stolun üstünü. Ancaq mən normalda stolların üstünü 3 dəfə, 4 dəfə silirəm. Yəni həm burada təzələştirilmiş şəkildə sizə göstəririk, həm də ki ə, tam bir şəkildə də göstərmək olmur da, yəni özümüzün görünməməsi üçün, yəni mən şəxsən özümün görünməməyi üçün bəzi yerlərdə gördüyüm işləri tam şəkildə göstərə bilmirəm. Həm də sizin bezməməyiniz üçün təzələştirilmiş şəkildə salıram. Ənləri qəşəng üstən toparladıqdan sonra stulları sildikdən sonra tıchtım pilsosa. Pilsosu e, demək divanın üstünü götürdüm, həyətdə çırıbdam. Sonra bu divanı qəşəng pilsosla yuram mən. O zaman qəşəng çiçək kimi olur, tər təmiz olur. Təmizlənir çünki üstündə tozlar olur. Nəsə nə üstün divanda oturub nəsə yeydiyiniz zaman qırqırıntılar istər istəməz tökülür divanın üstündə örtü olmasına baxmayaraq yenə də hardansa gedib deşik tapıb tökümldər bilmirəm niyə. Divanın üstünü dəpilə sosladıqdan sonra keçdim otaqları pilisoslamağa. Ancaq burada bir dənə sizə demək zalı göstərdim. O birsə otaqları göstərmədim. Çünki qaçaqaç qönüm idi. Təsadüfə bax ki İndi gecə saat 12-nin yarısıdır. Yoldaşım hələ işdən gəlməyib. Mən bunu montaj edirəm və bu gün də qaçaqaçdayıq. Sabah inşallah qismət olsa, mamá ilə şəhərə getmək istəyirik. Biraz işlərimiz var. Ona görə bu vlogo qaçaqaçdan çəkmişdim. İndi də qaçaqaçdan montaj edirəm. Mən bilmirəm, Allah köməyiniz olsun. Demək bir dənə zəlin demək plisosum sizə göstərdim. O birsə so otaqları plisosladım amma çəkmədim. Və həmin günü, yəni bu plisosladığım günü evdə silə bilməmişdim, vaxt tapmadım. Qızlar, demək indi bunların üzərinin stollarımın, tabelkalarımın üzərində bu. Qəşəng plisos deyəcəm, amma plisoslamamışdan qabaq öncə bir şey demək istəyirəm. Bunlar 4 dənədir, hərəsinin 2 rəngi var. Yaşıl, sarı, Ə, e, ular çirklənib, bu vəpsə çirklənib. Ancaq indi hava soyuqdur. Bunda o qədər çirklənirsə də bilinmir. Bu da çox, ən çox bu oturulub deyə burada görürsüz. Bu cür çirkablıq var. E, parçası da ki, bilmirəm, parçadır, nədir belə e, tam bilmirəm, yalan deyə bilmərəm, amma baxın da görürsüz, yəqin ki, yəni dəri deyil, parçadandır. İndi mən sizdən bir fikir almaq istəyirəm qulları yumaq, stirəm amma biraz gözləyəcəm, havalar ısınsın. Çünki çox soyuqdur hava. Yəni yuyaram, həyətə qoyub yuyacam da. Ora yuyaram, orada qalar, yuy daha doğrusu gec quruyar, nəsə ə, xarab olardı, zay olar. Ona görə də İndi qədər heç bir paraşok, feri, namjiv mev heç birindən istifadə etməmişəm, hiç sınamamışam da, çünki qorxmuşam. İndi sizdən bir məsləhət almaq istirəm. Materialına baxın. Sizcə mən bunu nə ilə təmizləyə bilərəm? Yəni nə ilə təmizləsəm bu təmizlənər, həm zərər vurmayım buna. Yəni heç bir zərər dəymədən, materialı da xarab olmadan yuyulsun, baxın. Həm də ki Iı, təmizlənsin. Həqiqətən kimsə bilirsə, çünki çox ehtiyacım var, qalmışam belə. İndi yuvayım, yuyacağam, söz yox. Yayda inşallah ki, havalar biraz düzəlsin, onda yuyacım. Amma ki, məsləhətinizə ehtiyacım var. Kimdə bu materialda divan, kreslo falan filan varsa, nə ilə yuyub təmizləyirsinizsə, mənə deyin, mən də təmizləyim. Qızlar, demək On da danışdım, orada 7-ci, amma bir də deyim, inşallah havalar biraz düzələn kimi bu tabletqalarımı yumaq istəyirəm. İndi xanımlar gəlib deyəcəyisən düz deyirsiz, amma o vaxtı ağlımıza gəlmədi. İnşallah qismət olsa, Allah nəsib etsən bu tabletqalarımın da üstünə, stollarımın da üstünə örtü almaq istəyirəm qorunması üçün. Çünki bunlar tez ləkə götürür və sizdən xahiş edirəm məsləhət verin, yaddaşımda saxlayın məndə ki, pəm təmizləyəndə sizin yorumlarınızı oxuyub təmizləyəcəm, çünki görək necə təmizləyə bilərəm bu çir kablığı, pintiliyi. Qızlar demək, evləri toparladım, yığdım, təmizlədim, qablarım var idi, qablarımı yudum. Daha sonra ə, burada bular bunadorlar bunadorlar yulmalıdır. Onları yuyacağam. Bu təzə aldıqlarımı yerləşdirmək istəyirəm. Qazın üzərini silmədin, çünki həqiqətən də vaxtım yoxdur. Əslində belə baxanda tələsik bir şey deyil idi amma məməkə belə bu halda qoyub gedə də bilərdi. Amma ki bir yerə getdiyimiz zaman məcəx xanımlar hamısı bilir. Evə qoyub getdiyiniz kimi gələndə 2 qat 3 qat işimiz işimiz daha çox artır. Ona görə də dedim ki toparlayın, ondan sonra gedib produkt çıxartmışam. Bunlarla piroqu hazırlayacağım. Bu qablarım kirlidir. Qoymuşam bura çünki ə, dünyam buların içərisinə yığdım, bunları elə saxladım. Bunları keçən yuyacağam, onu da inşallah sizlərlə paylaşacağam. Bunlarda da boşalmalı şeylər var. Bunlar da yuyulmalıdır. Daha sonra burada bunlar da yuyulmalıdır. İnşallah onları da yuyacağam, sizə paylaşacağam. Bu gün çox tələsik oldu vlogo'm, yəni ancaq qaçaqaçla Nə iş görmüşəm, qaçaqaçlan görmüşəm. İndi piroq bişirəm. Görüb nə olacaq? İnanırsınız? Hələ tam Mamaqila getməyiniz də tam dəqiq deyil. Bilmirəm gedəcək ya yox. İnşallah ki alınar, gedərik. Çünki e, duranım, qaçaqaçdayam. Heç onunsa qaçdığımın əziyyətinə dəysin. E, həm də piroqu bişirib e, boşboşuna saxlamırsınız, yox. Qalsı özümüz yeyəcəyik, amma evdə şirniyyat var. Ona görə də, yəni bu dəyək özümü hazırlama fikrim yox idi. İnşallah gedib qaydandıqdan sonra ət var. Əti hazırlamalıyam, çəkməliyəm, doğramalıyam. E, Qismət olsa onu inşallah alınsa bu vlogda, olar. alınmasa da növbəti vlogda. Daha sonradakı bunlar da yuyanda buraları bir e, belə deyim, yerləşdirəcəm. Qazımın üzərini silmədim, inşallah qaidamdan sonra silərəm. Qablarımı da yuyum. İndi keçək piroqumuzun hazırlanmasına. Demək qızlar, dedim piroq bişirəcəm, amma piroq bişirmədim. Piroqdan öncə yoldaşım yumurta алып gətirmişdi. Evdə yumurta bitmişdi. Bizdə yumurta çox istifadə olunur və həmişə çalışırıq sarı yumurtalıq, çünki ağ yumurta sevmirəm. Amma həqiqətən də bəzən marketlərdə belə sarı yumurta tapmaq çox çətin olur. O zaman məcburiyyət qarşısında qalıb ağ yumurta alırıq və istər ağ olsun, istər sarı olsun evə gələn çox şeyi yuyuram mən. İçərisində də ilk növbədə yumurtaları, çünki yumurtalar ə, çox vaxtı çirkli olur. İstər yumurta çirkli olsun, istər yumasın. Yumurtanı yumaq çox yaxşı bir şeydir, çünki mən daha çox şirniyyatlarda istifadə etdiyim üçün o zaman ə, daha təmiz olanda rahat rahat qubqurut, daha gözəl olur. Və indi təmiz-təmiz burda yuyuram. Moykan da gül kimi çiçətimi ilk öncə təmizlənib. Amma olur da bəzən xanımlar gəlir, biri keçən dəfə yazmışdı, "Uy, çirkablı moykanın içərisində alma yuyursunuz?" Hal bu ki, mən də yəqin ki, o qədər pinti deyiləm ki, çirklı bir yerdən nəsə yediyimiz bir şeyi yuyum. Yəni moykan içərisində nəsə yuyanda onu ilk öncə tər təmiz, təmizləyib, daha sonra hər hansı bir şeyi yuyuram. Və ən azından bunu biz yeyiriksə, demək ki, o gigiyenik qaydalara necə əməl etmək lazımdır, onları da bilirəm. Ona görə də oy oy deyən xanımlar bizə görə narahat olmayın. Yəni, ən azından sağlamlığımızı bizdə düşünürük. Yumurtalarımı elə yumurtalar, əgər belə sağlamlığımı düşünməsəm, ən azından o yumurtalarda o yerə salıb yumaram. Belə çirkablı çirkablı da istifadə edərəm. Yumurtalarımı yuyuram, kənarda qalır, quruyur. Daha sonra qəşəng yığıram, soyuducuma gətirdim, gözəl tər təmiz çiçəyim oldu qızlar daha sonra piroq bişirmədim mən, kek bişirmək istədim. Amma keki bişirəndən sonra evdə qaldı çünki həmin gün mama gələ getmədik, amma səhər-sər yoldaşım apardı. Kekimin reseptini sizə deyirəm, amma ilk öncə onu demək istəyirəm ki, ə, əvvəl məndə belə bir şey yox idi, indi var. Görürsüz, kekimin kənarlarından partlayıb belə vulkan kimi daha sonra yapışıp üstündə qalıp bişidi. Mən bilmirəm nəyi düz etmirəm. Hər dəfə də fikirləşirəm ki, bəlkə falan şeyi düz etmirəm. Baxıram ki, yox, normaldır. Bəlkə düzgün bişirmirəm, bəlkə dərəcəni düzgün qoymuram. Sonra deyirəm, bəlkə çox qoy, içinə çox tökürəm də çeyim qabların, kalıplarının içinə daha çoxmu tökürəm? Bilmirəm nədəndir belə vulkan kimi partlayır, belə pövçək pövçək. İndi məsləhət verin görümməm nə edim ki, o partlamasın. Əvvəllər normal olurdu, indi normal olmur, belə partlayır. Daha sonra biraz şokolad əritmək istədim biz üzərindən bəzək vurmaq üçün, mama qələ göndərəcəyim üçün, qardaşım gil, onların qalıb, böyük qardaşım gil, ancaq evləri tikilir, yəni qısa müddətli öz evlərindən keçəcəklər, amma hələ ki mamakindən bir yerdədilər. Uşaqlar da balaca olduğu üçün görüntü olaraq istədim ki, qəşəng, xoş görünsün uşaqların da xoşuna gəlsin. Biraz şokolad əriddim. İndi yenə kimsə gəlib desək ki, o çaydan içərində onu niyə əridirsən? Pintiqs. O qap da təmizdir, şikralah, çaydan da təmizdir. Olar. Yəni bu şokolad əridildikdən sonra o çaydan da təmizlənir, yenidən yuyulur. Ona görə də narahat olmayın. Şokoladımı əridildikdən sonra keçin bəzəy etməyim. Təbii ki, qabaqdan itmişliyim. Oy oy olan xanımlara da, yəni bəzən gəlinlər, oy falan şey falan elədiz siz, pintisiz deyən xanımlara aidd. Amma o xanimlərdən çox ə, mənim kanalımda bir-birindən gözəl və oy oy deməyən, ə, etdiyim işləmə dəyər verən, bəyənən çoxlu çoxlu dəyərlı qızlarım, xanımlarım var kanalımda şokolada batırdım keklərimi, mini keklərimi. Daha sonra üzərinə belə şirniyyat tort bəzəklərindən səptim ki, görüntü olaraq da çox gözəl görünsün. Demək, kekimin də resepti, xanımlar, istifadə etdim qatıq, duru yağ, qabartma tozu, vanil, soda, şəkər. Demək, un və də yumurta. Yaxşı oları qarışdırdıqdan sonra biz 80 dərəcədə öncədən istilmiş sobamda bişirib götürdüm. Sonra da belə üzərinə belə bəzəklər etdim. Sizlə də çəkib bölüşmək istədim ki, sizə də nümunə olsun. Özümüz üçün etsəydim bəzək etməyəcəkdim, sadə halda olacaxtı. Amma mamaq ilə göndərəcəyim üçün dedim bəzəyimli olsun, qəşəng görünsün. Təbii ki, səhər həmin günü biz getmədik, mamaq ilə işimiz alınmadı, yoldaşım elə gec gəldi. Ancaq səhər yoldaşım özü tək getdi və gedəndə də bu kekləri apardı. Çünki kekləri də elə onlara görə hazırlamışdım, özümüzə Yəni evdə şirniyyat olduğu üçün hazır onlara görə hazırlamışdım. Elə getmək də yaxşı oldu ki, gedəndə də apardı. Gördüyünüz kimi artıq teklərin son görüntüsünü sizə göstərirəm. Yağlı kağızları özüm çıxartmadım ki, bucür qalsın. İndi sizə çıxarıb, demək, yağlı kağızın birini çıxardacam nümunətimi göstərəm. Ola bilər kimsə deyər, altına baxaq faydə və ya udu yandı mı, kimi qaldı, qaraldı. Yəni nəsə bir problem indi göstərəcəm görəsiz ki, altı da gözəl bir şəkildə bişib, yəni yanıq falan yoxdur, sadəcə üzərində yağlı kağız olduğu üçün bir az rəngini bütündü göstərir. İçidə çox tərtəmiz bişib və yağlı kağızla bağlı bir şey demək istim xanımlar. Əmin olun bu yağlı kağızlardan istifadə etsəniz mini kekləriniz də bişirib sobadan çıxan zaman əgər kağızın içərisində saxlayacaqsınızsa saxlayın. Əgər kağızı çıxartmaq istəyirsinizsə bişirib çıxartdığınız zaman ə, həmin dəqiq kağızı soymağa çalışmayın. Çünki isti olduğu üçün ə, çox pis ola bilər. Yəni rahat soyulmur. Rahat soyulmadığı üçün də parçalanır, yarısı əlinizdə qalacaq, yarısı kağızda qalacaq. Ona görə gözləyin tam soysun. Daha sonra Demə, çaqızları çıxardım. İndi çaqızın üzərindən birinin çıxartdım ki, sizə göstərim rəngini, görüntüsünü ümumilikdə. Və bu çəkilişim uşağı axşama düşdü, deyə bilərsiniz ki, biz youtuberlərində ən önəmli olmazsa olması işıqdır da. Yəni günəş işığının yerini heç bir işıq vermir. Günizlər çəkiliş edəndə çox rahat olur, çünki işıq olur, rahat olur amma axşam olanda oja günəş batır, ona görə evin işıqları ilə etməli oluruq və evin işıqları həqiqətən də e, görüntünü dəyişir. Gördüz necə qəşəng, altı dəqiqə qəşəng bişib. İndi sizə kəsib içərisini də göstərəcəm ki, görün içərisində necə bişib. Və bir daha demək istəyirəm ki, qızlar bilənlər, aramızda şirniyyatçılar varsa və yoxda tez-tez şirniyyat bişirən xanımlarımız mütləq ki bilər mənə məsləhət verin ki mən nə edim ki piroqum ilə e, piroqum yəni keklərim elə-belə vulkan kimi partlamasın. Əvvəllər şükür belə bir şey yox idi, indi niyə var bilmirəm. Yəqin ki nə də səs səf edirəm, ya həddindən artıq çox tökürəm xəmiri ona görə. Ya da ki bilmirəm səbəbinə. Əgər siz səbəbini bilirsizsə mənə də deyin, mən də bilim. İndi kəsib sizə içərisini göstərəcəm qızlar. Çox qəşəngdir bişi, şey, pup, pup, bufuduq, yeməli. Və bu günü vlogumu sonlandırıram. İnşallah ki, bəyənərək izlədiyiniz vloglarımın biri olar. Mənə dəstək üçün kanalıma pulsuz bir şəkildə abunə olun. Gözəl-gözəl yorumlar yazmağı və videolarımı like etməyi unutmayın və bununla mənə böyük, böyük, lap dəstək olmuş olacaqsınız. İnşallah növbəti vloglarımda görüşənə qədər özünüzə yaxşı baxın, hələlik.